Sirdaş olarak biz Nəsibə xanımın təvəllüdündən yan keçə bilməzdik. Bir şərtlə razılıq verərəm. Bunlarını qıxdır. Biz artıq Nəsibə xanım haqqında sizə məlumatlar verəcəyik. Ağız bir dənə çalım səncə. Ağız bir dənə. Kolxoz safxoz teatrlarına Nəsibə xanımı dəvət edirlər. Daş gəlsən, xocəsən, o gün getmişdi gör, gör adilə. Hə, öz sana. Nəsibə xanımla sonuncu görüşüm idi. Nə deyirəm ki? Deyirəm, nə deyirəm ki? Gəlirsiz gəl. Sağ ol. Sağ ol. Sağ ol.